Mərdi yıxılmağa qoymadı mərdlər. Hayına, sayına yaraq getdilər. Namərdlər gah qara, gah ağ yamaqdı. Yamaq yaşadılar, yamaq getdilər. Boylan günəşlərə tüstülü bacam. Mənzil haqlamadı hər yürək qaçan. Bəzən gözünüzün qabağındaca aramla gedənlər uzaq getdilər. Kiminə yəhərdi, kiminə şallaq. Qapılma şöhrətlər, tapılma şanlar. Yüzü haqlayanlar, yüzü aşanlar yenə də dünyadan uşaq getdilər. Torpağa yar deyən qovuşdu ona. Var sözü keşikçi qoşundu ona. Susmuş qələmi də qoşuldu ona. Vədəsiz getdilər, uzaq getdilər.